Ermənistanın baş naziri Nikol Paşinyan Avrasiya Hökumətlər Arası Şurasının növbəti iclasında iştirak etmək üçün Moskvaya gedib. Ancaq Paşinyan Moskva səfəri zamanı bu dəfə də Rusiya prezidenti Vladimir Putinlə görüşə bilməyib. Tədbir çərçivəsində Paşinyan Rusiya baş naziri Dmitri Medvedevlə görüşüb. Medvedev şuraya sədrlik etdiyi üçün Ermənistana təşəkkür edib və deyib ki, düşünürəm ki, sədrlik özünə məxsus sənəddir. Çünki müəyyən vəziyyətlər ola bilər. Bu ölkələrimiz arasında ticarət, iqtisadi əməkdaşlıq, investisiya, əməkdaşlıq məsələlərini müzakirə etmək üçün yaxşı bir səbəbdir. Bəzi məsələlər isə müzakirə olunmalıdır. Öz növbəsində Paşinyan Şurada Ermənistanın sədrliyini sona çatdığını deyib. Sədrliyimiz səmərəli oldu. Bu il Avrasiya İqtisadi İttifaqı ilə İran arasında bir müqavilə qüvvəyə mindir. Göründüyü üçün Putin əvvəlki kimi Paşinyanla görüşməyə həvəsli deyil. Belə olmasaydı tərəflər arasında ən azından yarım saatlıq bir görüş baş tutardı. Adətən bu kimi tədbirlər dövlət başçılarının iki tərəfli görüşləri üçün bir vasitə rolunu oynayır. Nəzərə alsaq ki, Ermənistan həm Avrasiya İqtisadi İttifaqında, həm də kollektiv təhlükəsizlik müqaviləsi təşkilatında təmsil olunur. O zaman tərəflər arasında problemsiz görüşlər keçirilməli idi. Ancaq bəlli olduğu kimi Putinlə görüşə bilməyən Paşinyan yenə qapı arxasında qalmalı oldu. Sözü gedən məsələ ilə bağlı fikirlərini Bakı Xəbərlə bölüşən Azərbaycan Milli İstiqlal Partiyasının baş katibi Arzuxan Əlizadənin sözlərinə görə bu tərəflər arasında bir sıra məsələlərlə bağlı fikir ayrılıqlarının qalmasından xəbər verir. Məlum olduğu kimi Avrasiya İqtisadi İttifaqın İrəvanda keçirilən tədbiri Paşinyan üçün uğurlu olmadı. Rusiya prezidenti Vladimir Putin Avrasiya İqtisadi İttifaqın xatirinə İrəvana getdi. Paşinyan il yarımdır baş nazirdir, amma hələ də Moskvaya rəsmi səfər edə bilməyib. O cümlədən Putin də Ermənistana analoji səfər etməyib. Bir sıra məsələlərlə bağlı Paşinyan Putinin tələblərini yerinə yetirmir. Putinin Paşinyandan başlıca xahişi sabiq prezident Robert Keçəryanın həbsdən azad edilməsi ilə bağlı idi. Ancaq Paşinyan onun bu istəyini yerinə yetirməkdən imtina etdi. Rusiyanın Ermənistandakı iqtisadi maraqlarına yönəlik müəyyən proseslər gedir. Paşinyan baş nazir olandan bəri qərbə yönəlik revanslar edir və bütün bunlar Rusiya prezidentini qani etmir. Rusiya rəsmiləri və hökumətinin maraqlarından çıxış edən bir sıra siyasətçilər dəfələrlə bunu bəyan ediblər. Bütün bunlar sonundan xəbər verir ki, Rusiya hakimiyyəti Paşinyanın apardığı siyasətə səmimi yanaşmır və bu səbəbdən də Paşinyanın Rusiyaya səfərləri məhdud çərçivədəki görüşlərdən o tərəfə keçə bilmir.